Qoy bunu bütün Azərbaycan xalqı görsün ki. Bax, Geranboy rayon Qaradağlı kəndinin suyunu obşi kəsmişdilər. Bax, bu istiqamətə gedirdi su. Oranı təmiz kəsmişdilər. 10 gündür bizim çaya su verilmirdi. Düz 10 gündür. Adını da qoyublar ki, bu çaydan gedən su icra hakimiyyətinə gedir. İcra hakimiyyəti özünün bağlığını, nar bağlığını suladır. Ay, nə bilim, yoncalığını suladır. Yəni adını su idarəsi ilə qoyur. Xanlar rayonundan təzə icra su idarəsinə müdür gəlib. Həmən müdür deyib, kim deyib, bilmirəm. Bu da Qaradağlı cəmatıdır hamısı. Elə bir həddə çatdırıblar ki, elə yarısı da gəlir. Burada gördüyünüz Qaradağlı cəmatının 1/100-idir. Baxın, cəmatı görün nə hala salıblar. Görürsünüz də özümüzdə. Təmiz kəsirlər. Elə bir həddə çatdırırlar ki, millət yəni boğaza yığılsın. Nə bilim vallar, nə fikirləşirlər, nə inirlər mənim başımsın. Ancaq bu gördüyünüz su var belə gedən. Belə gedəndən aşağıda yoncalıqlar sulanır. Nə bilim, boş rəməliklər sulanır. Yataq sahələri sulanır. Kimlərin yatağıdır bilinmir. Kimlərin yatağıdır? İcra başçısınındır, su idarəsinindir, hər kimindir bilinmir. Hamısı boz rəməliyə gedirdi, bax bu suyun. 10 gündür boz rəməliklərdə heyvana otdaq yeri su batdırırlar. Adını da qoyublar ki, icra başçısının bağlığına gedir, icra başçısının yoncalığına gedir.